kanala abone olmağı və bildirişlər açmağı unutma. Look at your face, bro. You trying to find black dude? You trying to find a black dude, bro? Look at your face, you fucking white boy. At bu üçüncü ayağını qatlayıb götürə soxaram ha sənin. Ah yeah, I know you know Azerbaijani. Yeah. Such an ugly ass, boy. Such an ugly ass. I'm taking all of your shit, bro. I sang. Ah, my fast food. Alright, I'll leave you one sandwich. You can take that. You can take that. I'll take your coffee though. Alright, hombre. Peace. Öldürdülər, soydular. Yaxşı ki pulumu yatırmışdım. Özümə də bir inə vururam. Həkim bəy, ağ işıq görürəm. Həkim bəy, boz. Sonsuza uçuram. Sonsuzluğa. Bilə, hara düşdüm ala. Göz həkimi deyim mən söz psixoloq göz həkimi. User left your channel. Bəli həkim bəy, çox sağ olun. Bir anlıq işıq gördüm, bir anlıq sonsuzluğa düşdüm. Çox sağ olun həkim bəy. Deyilməz, deyilməz. Siz gəlin buraxın. Yaralandığınız yer gəlin. Polis bəy, polis bəy, polis bəy. Bəli. Mən polis idarəsinə ərizə yazmaq istəyərdim. Mənə oğradılar pullarımı. Asurun zəhmət olmasın maşınlar alın. Danışın, danışaram, danışaram, danışaram. Səni də qarabal apardı. Polis bəy, deməli qara dərli qardaş hansı ki mağazanı soyurdu? Bizə təcavüz elədi, pulumuzu oğurladı. Düş, düş, düş. Telefonumu oğurladı. Düş, düş. Qara dərli sən neylədi? Təcavüz elədi qara dərli. Sən bir baxayım. Aya, sən kompensiyasiya düşürəcək qara qardaş. Aydı şey, pulun neçədir, sən pul tulluyub. 34 gözlə. Polis bəy, pulumu oğurladı 400-500 dollarımı. Yeməyimi oğurladı, telefonumu oğurladı, mənim... Özdə xarici dillə danışırdı, hələ söydü də mən. Sərcə. Mən ona əvəzimi çıxmaq istəyirəm onda. Mən ona, necəsə, mən polis olmaq istəyirəm. Polis bəy. Biz asayişi qoruyub onu həll edəcəyik. Polisə qəbul yoxdur, onu... Sizi qorumaq üçün əlimizdən gələn edəcəyik. Sərcə, gəlin bir dələ, həkim tərəfə gəlin. Necə də oldu, amma 5-ci nöqtəmi qoruya bilmədiniz. 5 nöqtəsini qoruyamayıb ömür. Ay oğlu öldü, ölmüşəm, yerdə uzanmışam, ya ölməmişəm, özümdən getmişəm. Gəldi təpik qoydu elə təsərrüfatımdan. Ağzımın üstünə oturdu, çıxdı, getdi. Pulumu da oğurladı. Narahatım, qara dərli keçdi, hə? Qara dərli qıvrım, başı pol şotkusuna oxşuyurdu. Aşşallah. İndən belə irqçiyəm, qara dərli görsəm vurub öldürəcəm, onu seçdi. Bən indi başa düşürəm Amerikada baş verən şeyləri, yəni. Black Lives Matter zad yox, babaş Lives Matter. Babaş görürsünüz nə gündədir indi hal-hazırda? Bəs babaşın life-ı nə oldu? Bəs babaşın life-ı matter deyil? Bu oğraşın babaşın... Nə isə? Aparmışam, həkim baxır elə. Malik çalır. User joined your channel. Polis ödədi pulunu. Qaqat, gəl sən pulunu verəyim, 400 dollar atayım. Əmər, bunun kompensasiyasını ödürəm. 5-ci nöqtəsini qoruyamamışam. Sən mutanmasın. Səhvən adı Jordan Lino deyildi. Yalan deyirəm. Amma Azərbaycan dilə kəsin bilirdi, yəni. Pox yiyir. Mənə yavaşca maşına mindi, yəni hələ heç nə olmamışdı. Yavaşca maşına mindi, gəldi belə. Qulağınızı da pıçıldamadı. Pıçıldadı ki, s***. Tərbiyəsində deyək çıxarı. Bəli. Sən bəs necə durdun? Mən heç nə, mən ambulans çağırdım, hələ telefonum var idi onda, çünki sənin arxanca qaçmışdı, səni döyməyə, ona kimi ambulansı çağırdım. Qara dərli silahı var idi, yoxsa sizi... Yox, bastı çırpdı, nə ilə çırpdı bilmirəm, üçüncü ayağınla çırpdı. Mənim əlində sərtlisim var idi, onunla. Nə var idi əlində? Nəm, uzun turba kimi bir şey idi. Hə, üçüncü ayağı idi o, dubinka, nə isə. Deməli, babaş, səni döyməyə qaçanda tez bazar ambulans çağırdım. Həkim sağ olsun, psixoloji yardım deyilədi. Yəni, ona görə indi rahat danışa bilirəm bu hadisə haqqında. Yoxsa danışa bilməzdim. Gəlib qoruya bilmirdin məni? Ə, ölmüşdüm, amıq. Deyirəm, səndən sonra səni döydü, sənə yaxşı oldu. Sən hələ yaxşı, ucuz qurtuldun, amıq.
Gəldi mənə təsarrufatıma təpik qoydu. Ağzımın üstünə oturdu belə sözün əsr mənasında. Urologa getmək lazımdır. Məncə məncə lazımdır. Babaş. Xanım yerə get istirahat et. Görürsünüz babaşa da çox pis təsir edib. Məncə babaşa da təcavüz ediblər. Ya bu narkozun təsirləri də ola bilər. Narkozun təsirinin ağ işıq görürəm. Gözə bax, nevroz vurdu. Şaxta nevroz vurdu. Gözə bax, şap başap gedib gəlir. Mən bu dəqiq yerlərdəyəm. Mən isə ağ işığı görürəm. Ağ işıq və hər yer buludluq. Qaqaşın şeydir, uroloq lazımdır. Ay qardaş, düzən mənə həkim yoxdur. Deyə şərti uroloq artıq. Ambulansdan da şikayətçiyəm. Niyə siz olmasaydınız ölüb qalacaqdı. Yox deyə qardaşım, yoxumuzdur. Brat, ambulans mənə aparırdı ona görə. Olmasaydı biz də sizi görməyəcəyik. Allah razı olsun. Qardaş, mən ağ işıq görürəm, ağ buludları görürəm və buludlardan gələn işıq mənə deyir. Vətəndaş özünə gəlmədi. Cəbra. Ağzından siqaretiniz olmaz. Yox, bunu götürsə getdən yaxşı idi. Gürcüstandan gəldi. Siqaret çəkənsiz? Normalda yox, amma bu hadisədən sonra iç keçsin, iç keçsin. Onu iç keçsin. Buyurun, qoydum yerə. Çəkən deyildim, içən deyildim. İndi ikisini də eləyirəm. Olar mən də belə bir şey eləyim, siz fikirləşib. Nəzər. Hə, sən iş başında içki içirsən, hə? Nə tər reis? Keçir. Yox, qardaşım pis vəziyyətini fikirləşdim, özüm pis şey. Ha, buna. Ay, necə durum mən burada? Əsl empatik polis. Bunu baxın. Yoldaşlarınız, Ərət ağa çox sağ olun. Ay, mənə deyirlər ki, Azərbaycanlı polis ol. İçmişəm, çəkirəm, day bu budur. Ay, içib maşın sürürəm də, tank sürmürəm ki. Hə də, yəni də. Sağalmadın. İçib yaxşı eləyib yəni, nə olacaq ki, olar. Gəl üstünüzə başınızı bir şey alın da mən. Biz şəhərə təzə köçmüşdük. Gəl ilk qazancımız idi. İlk qazancımız idi. Burnumuzdan gəldi yəni. Bax qardaşa bu nədir təklif edirsə, bu 2 gündə qaldı. Düzələcək, heç nə olmaz. İçkidən sonra unudacam, heç elə bil heç nə olmayıb. Telefonumu uğradılar ha. Murat, mənim şeyimi niyə qurdadırsan? İki spagetti var idi. Bir dəqiqə, bir dəqiqə. Kanalına taşısın. Yazırdı, o deyib şikayət götürdü, deyilə. Hə, ikimiz də eyni şəxsdən şikayətçiyik yəni. Gözlə birinci mənəm, gözlə. Eyni şey, adamdan, sən də temasan ey. Birinci puldan başlayayım. Nəql olaraq 1400 pul itirmişəm. 400 lira verilir. Babaş, sən nəsən yəni? Ağzı nəmin banka keçirmişəm. 3 kola. Yaxşı ki banka yatırmışam, pulu, yəni pulu soxsun. Bir telefon, $400 dəyərində iPhone itirmişəm. Aha. 2 su, 3 kola. Yaxşı da, nə olur. 2 spagetti. Somebody touch my spagetti. Axşam qonaqlıq verərəm onlara, heç sonra. Bu qədər. Bəs sizdə, sizin adınız nə idi? Mənim adım? Bəli. Mənim adım Septim. Triginta Septim. O yaman tutub, ha. Mənim Gürcistandan gətirdiyim o yaman tutub. Həyatımız haqqında vlog çəkirdik, yəni dayı vloga düşdü bütün bu hamısı. Deyəsən, YouTube-a paylaşası olmadım, başqa platformada paylaşası oldum. Gözləmə, sən üstünəkim. Vlogu. Abadan, ay, nə varsan, keç. Sizin şikayətiniz nə idi? Mənim şikayətim elə yenə bu 3 ayaqlı tripoddan idi şikayətim. Bu pol ağacından idi. Mən gedim deyəsən, yaranın damıza gedim. Gez baş önləməsin. V общем, hə, bu qardaş deməli bir telefonumu uğurradı, bir burgerimi uğurradı, bir kofemi uğurradı, əsas odur. Bir də üstümdə nəqd bir 400-500 aralığında bir pul var idi, indi onu polis əməkdaşı kompensasiya elədi. Belə başqa heç bir şey. Telefon idi əsas. Telefon. Telefonda qız nömrələri var idi. Ən çox ona üzülürəm də, yəni. Qız nömrəsidir. Bir sən idin, bir də oxan. Sim kart taxmışdıq da. Nə idi nömrəm, babaş bəy? 754 07 92 21. Nömrələr onsuz da bərpa olunur, narahat olmayın. Hə, vaxt çox sağ olun. Belə başqa heç bir şey.
Bir de ha, o bir səməkdaşınız arada mənə zarafat elədi. Mənə zarafat. Amma mənim bu çətin vəziyyətdə mənim güldü. Nəysə, zarafat edirəm. Bu ev yox, qurbandır zarafat. Sağ olsun da, yəni adam içki də verdi, siqaret də verdi. Özümə gəldim, stres attım. Bax, şimdi mənim canım ağrıyır. Necə edim ki, mən tam belə özümü yaxşı hiss edeyim? Yol var mı? Düzəlmədim. Yəni, azmaz düzəlmişəm, çox azmaz. Polunu düzəlməmişəm. Deyək. Ki, onu da belə eləyə də. Qardaş, sən bir yumruq vursun, sən təzədən müalicə al. Polis bəy, sizi sevdim, siz niyə? Çünki eyni düşünürük. Yox, yox. Amma təəssüf ki, burada döymək olmaz. Siz düzəlmişsiniz, sağalmışsınız, hər şey qaydasındadır. Fiziki olaraq sağalmışıq, mənəvi olaraq yox. Qarabağın tutulması istəyir. Mənim motivasiyalarım sizi sağaldacaq, rahat olmayın, mənəvi olaraq yaxşı olacaq. Brat, sən nə danışırsan? Tripod təcavüz eləyib bizə. Olay şey. Ha, heç bir şey, Brat, elə dedinsə sırazı keçdi. Boş ver, nə vaxta o tutular? O tutulmaq bir cəhənnəm. Mən ona qisas almaq istəyirəm. Amma qisas bir kənara. Mən telefonumu qaytarmaq istəyirəm. Mən telefonsuz nə eləyəcəm? Telefon lazımdır. Gəlin, verim sizə. Çox əla olur. Çox əla olur. Çox sağ olun, polis bəy. Bunda da kömək elədiniz. Of, bəylər. Bugün nələr yaşadıq, nələr yaşadıq. Bizim vanımızı almadılar. Bunlar necə tapacaqlar bizi? Bilirlər də, hər şeyi bilirlər. Hər şeyi bilirlər, gedib Qarabağını tapıb tutsunlar. Həkim olmaq istəyirsən, baba? Qardaş buralara düşmədi. Yox, qardaş buralara düşmədi. Bu bilirsiniz nədir? Dərmanların əks təsiridir. Keçən... Uydu. Deməli, bu polis bəy, buradaykən sual verək. Biz şəhərə təzə gəlmişik. Bizim bu babaş tanınmış... Neyroxirurgdu cərrahdı, amma arada medsestralıq deyilə bilir. Bu, deməli, biz bunu işə düzəltmək istəyirik. Yəni, bu həkim olmaq istəyir. Şəhərdəki ağır həkimsizlik, bəli, həkimsizlik vəziyyətini görüb ilham aldı və heç bir şey. Bu həkim olmaq istəyir. Belə. Mən bir sual da vermək istəyirəm, zəhmət olmasa çatdırdınız, bura çox sağ olun, amma sualı verim də. Buyur. Bu Qarabağa nə vaxtda tutular, bizim yəni bu kompensasiya işi nə vaxtda həll olar, çünki belə bir pərəşan vəziyyətdəyik. Narahat olmayın, ən tez zamanda həll edəcəyik. Aaa, mən sizi tanıyıram, siz mən yerdə uzanıb belə deş olanda gəlb kim eləmişsiniz. Haa, nə olsun, neynəmişdir? Bir qara var idi Qarabağa, gəldi, döydü, pulumuzu, telefonumuzu aldı. Çıxdı getdi, şəhərdə təzə olmağımızdan istifadə eləmiş. Üçümüzü bir daha? Yox, ikimizi. Mənim maşınam burada. Qoyub qaçdılar. Sağ olsunlar. Səni heç kim qoyub qaçmadı, sənin üstündə dava başladı elə. Səni söydü deyə vurduq da onu. Bax, sən. Əsl dostum. Nəyə niyəcə üstəsin deyə? Nə bilim, kör peşmanım. Şüz ucuz yoxdur. Polisə şikayət eləmişik, xəbər gözləyirik. İş güc zadan sağ ol. Beşartılır dindir. İş güc belə qəssab dedilər, məsələb gördülər, qəssabıq. Belə kasıb. Mədən yaxşı deyə, mədən də pisir. Mədən də başqa dəri. Ay, sən oturdun maşınla getdin mədənə, başqa işdə. Maşın yoxdur. Nətər yoxdur, iş maşınınız olmalıdır axı. 500 kiloluq iş maşını var, özümdə. Babaş, əslində, 200 dollar ödəməklə biz ala bilərik onu, yəni... O, bir dəfə ödəyirsən, sənə olurdu o. O, promo birbaşa sənə aid bir şey var. Biz onu qarajda bıraxdıq. Biz onu... Hansı qaraj idi bu araca gözdü? Orxandan soruşaq da onu. İş mərkəzində isə, elə oradan gedir götür. Yoxsa get şeyə, çəkilmiş maşınlara. Elə iş mərkəzi tərəfdə idi, babaş, yadında. Aha, dərsə bir dili axtaracaq. Çox sağ olun. Gedin mədənə zada, o çalan pul var orada. Dəmir zad götür, qızıl zad ərid apar. O çətələr varsa pullara. Qəşən pul verirlər onlara. Belə amma silahdır, sursatdır, zırt-pırtdır. Bunları yoxdur yəni, Qarabazar zad söhbəti yoxdur. Geysən, daş dəmir zad düzəldib, özün material yığıb silah düzəldirsən. İstehsanla daşdır sən yəni.
Black Lives Matter, bro. Bu da iyi, bu iyiydi sonra ya. Yo, bu yaxşı Black Lives Matter. Bu bilmiyorum, damın bakı eliniz alın değişim olur. Bu xaric edin. Olabilir, he. How are you, bro? Bunlar Los Santos'a yeni mi geldi? He? Bunlar Los Santos'a yeni mi geldi? Evet, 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 yeni evet, geldi. Yeni geldi. Ha, what's up, man? Geldim. How you doing? Hoş bulduk. Gel. Ha, ne yapıyorsun? Bilir dilimizi. Bilir dilimizi. Furkan. A- ha, efendim. Aa, adamlar yeni, yeni geldi. Ha. Bakı Devlet'te okuyor. Bakü mü? Orası neresi? Ha, hiçbir şey. Bakü, Küba'da bir tane köy. Küba nere? Bir gel daha bakıyor Şahin. Küba zahil, zahildir bu. Zahil adam. Oy, bu ne? Salam Murat Kala. Aleyküm salam. Ola bağla, başını elle de elle de elle. Tamam, wait, tamam. Ha, yani dediğim gibi de o silah diye zırtı pırtı böyle işlere girmiyorsunuz. Hani özümüz yani. Burada yani gelip kara bazar zat gülmeye zat söhbeti yok. Rahat özün giysen ha. Materyalları yığırsan, verirsen yukarı tarafa sen için düzeltip verirler. Allah razı olsun. Bu ha, arada... Yani oturup gülmeye lazım diyor için kara bazar. Çalışmadı. Sizin adınız ne oldu? Rifo. Rifo vardı. Ha, çok güzel. Hansı ha. İşten meşgulsuz? Ben galeriye bakıyorum. Aa, maşallah. Hansı yapma yo, bana ihtiyacı yok diyor. Haftada bir kişi ve üç dört defa getirem atıram. Rostok'a maşınları gel götürün de. Biz istediğimiz maşınları istiyorsa orada bizde o şey var. Fiskos'ta şey var bizde o. Siyahı var, maşın siyahları. Üstlerinde de kıymetleri yazdı. 5000, en ucuzu 4000 manatadır. Eğer galeri adamın maşını görmüşsünüzse zakaz verirsiniz. 2 dakika getirip koyuruk. Ki üstüne aklımdan o sözünüz orada. Yani hamısı oyun puluyla da böyle başa salınlar. Polis yüz verdi sağ olsun, o da muhalizeye gitti. Ver görün mü İbanı bu biraz söyle şey diye bakmayın. Kaza gelmişsiniz de ayıplar. Allah razı olsun valla. Kaza sizin de çok yıkılmıyor. Yoo İbanı ne değil? Bence bugün ilk best maceralar. Abi şey değil mi? Gidip belki şey diyer değil. Maşınlar Discord'a geldim. Discord'a. Maşınlar götürme yani. Başını bırak maşınları. Avukatı başını bırak. 300 dolar vermişiz. Eyb yok, vermemiş. Ceza evlere girmeliyiz biz yoksa yok. Heç nə girmirik. Prosta çıxırıq və salam. Buradan da davam edəcəyik gələn dəfə. Ceza burada